Mərdədə fərdi yaşayış evində yanğın olub, hadisə rayonun Qaradağlı kəndində qeyd alınıb. Mirzəyev Elmir Əsgəroğluna məxsus 2 mərtəbəli 8 otaqlı fərdi yaşayış evində yanğın baş verib. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Bərdə yanğından mühafizə hissəsinin canlı qüvvəsi və texnikası cəlb olunub. Yanğının qarşısı alınıb, alov söndürülüb. Burada qonşuda işləyirdik. Deyilə bilər, oradan podyezdən arva çıxırdı ki, qay qonşular tökülüşün ev yandı. Elə biz halif gedir seyləyənə qədər podyez qapısını çatdıq, qapıya podyez qapısını açdıq, alov bizi vurdu. Fırlandı arxaya bu 3 nəfərlə. Orada pləkan var, dəmir pləkan. Pləkanı çəkdik, bəri girdik içəridən, arvatla uşağı çıxartdı, 40-lı uşağı da yenidir yaşağı. Da çox təəssüf ki, o yekanı xilas eləyə bilmədik. Və çünki maskaza dolmadı deyinə, bizə boğulduq deyinə, qayıtda çıxdıq. Hadisə nəticəsində biri az yaşlı olmaqla 2 nəfər xilas olunaraq təhvil verilib. 2019-cu il təvəllüdlü Həsənzadə Rafael Rauf oğlu Bərdə rayon xəstəxanasında dünyasını dəyişib. Tüstüdən zəhərləndiyi bildirilən 1975-ci il təvəllüdlü İlyasova Zümrüd Xasay qızının müalicəsi Bərdə rayon xəstəxanasında davam etdirilir. Faktla bağlı araşdırma aparılır. Elvin Qudratov, Şamxalad Gözəlov, bugün informasiya proqramı üçün.